Şamaxının ən ucqar kəndlərindən olan Zarat Xeybəri. Rayon mərkəzindən təxminən 45 kilometr uzaqda, dağlıq ərazidə 2430 metr hündürlükdə yerləşən bu kənd illərdir işıqdan əziyyət çəkirdi. Azərşıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları Zarat Xeybəri də yenidən qurma işlərinə bu ilin qışında başladı. Qarlı havada, keçilməz yollarda görülən işlər heç də asan başa gəlmirdi. Amma maneələr bizi qarşıya qoyulan hədəfimizdən çəkindirmədi. Cənab Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən görülən işlər çərçivəsində Zarat Xeybəri kəndində də elektrik şəbəkəsi tamamilə yenidən qurulub. Köhnə transformatorlar, ağac dayaqlar, naqillər və sayğaclar yenisi ilə əvəzlənib. Əvvəlki vaxtlarda olub stolbalar, taxta stolbalar olub, şalbanlar olub. Aylarla işimiz olub. Fakat indi göz qabağındadır, belə görürük ki, işimiz ufak bir dəqiqə, bir de bax, işimiz yanır, yaxşı. İşıq olmurdu, heç aradan xəbərimiz olmurdu. Bu dəqiqə işıq çox, belə o işıq olmağı, bir dəqiqə bizdən hər yerdən məlumatımız var. Televizyon işləməyi, xalodenikin işləməyi. Baxmayaraq ki, Qarabağ zonası düzdür, bizim hər birimizi əzizdir. Deməli, Cənab Prezident ora hər imkanı, deməli, diqqətini ora veribsə də, buradan da bu uzqar kəndimizi də nəzərdən qaçırtmayıb. Burada nəzəri var, işıq təzə çəkilib, yaxşıdır, belədir, çox razıyıq Cənab Prezidentimizdən. Kənddə yaşayan 200-dən çox sakin fasiləsiz elektrik enerjisi ilə təmin olunub. Pirsaat çayının sol sahilində yerləşən Zarat Xeybəriyə təbiətin bəxş etdiyi gözəllik artıq gecələr də aydın görünür. 10 və 0,4 kilovatlıq yeni dayaqlar bastırılıb. Həmçinin müasir naqil və izolyasiyalı kabellər çəkilib. 2 ədəd transformator quraşdırılıb. Bizim prezidentə Allah ömür versin. Bizə ki, bu şərait yaradıb. Hələ ən uzqar kənd. Həm işıq kabelləşməsi, həm qaz. Hələ mən 62 yaşım var, bunu görməmişdim. İndi mən çox razıyam. Vaxtı-vaxtında da işığımız yanır. Hazırda müharibə şəraitində olmasına və əsas diqqətin işğaldan azad olan tarixi torpaqlarımızda yenidən qurma işlərinə yönəlməsinə baxmayaraq, ölkə rəhbərliyi Ərçiman kimi ucqar ərazilərdə yerləşən kəndləri də diqqətdə saxlayır. Azərişıq Açıq Səhmdar Cəmiyyəti Şamaxının mərkəzindən 30 kilometr məsafədə yerləşən Ərçiman kəndində də yenidən qurma işlərini yekunlaşdırıb. Tez-tez işıqlar sönürdü. Biz o da bölük sahəsidir. Orada stolbalar axırdı. İndi hamısı öz qaydasındadır, yaxşı da işığımız var, televizora baxa bilirik, hər bir cihazımızı da işlədə bilirik. Prezident İlham Əliyevlə də çox minnətdarlığımı bildirirəm. Azər İşıq İdarəsində də ki, bizim kəndimiz rayondan 30 kilometr aralıdadır. Bizi də nəzərə aldılar, heç olmasa bu işıq problemimizi həll elədilər. 400-dən artıq sakini olan Ərçiman kəndində də köhnə ağac dayaqlar 10 və 0,4 kilovatlıq yeni dayaqlarla əvəz edilib. Köhnə xətlər ləğv edilərək 20 kilometrdən artıq yeni kabel çəkilib. Kənddə həmçinin 3 ədəd transformator quraşdırılıb. Yekunda 70 il əvvəl çəkilən xətlərin yenilənməsi sayəsində Zarat Xeybəri və Ərçiman kəndləri fasiləsiz, dayanıqlı və itkisiz elektrik enerjisi ilə təmin olunub. Hər bir abonent üçün isə müasir sayğaclar quraşdırılıb. Qeyd edək ki, investisiya layihəsi ölkə ərazisində 100-dən çox kəndi əhatə edir.